qranit, daş, dəmir, taxta və s. Yəni istənilən materiala şüşəyə yapışırsa bu material yapışır və gördüyünüz kimi boya kimi çəkilir. -25 şaxta, müsbət 80 dərəcə isti və gün şüasına istənilən hava şəraitində dayanıqlı və dözümlü materialdır. Gördüyünüz kimi bağlanma tamamilə tamdır. Bu birinci qatdır. Və bu material sizə imkan verir ki, istənilən hovuz, dam, divar, nəm çəkən istənilən yerdə tətbiq edəsiniz. Yəni ki, əgər sizdə də su axıntı, su sızma, su buraxma probleminiz varsa, istənilən yerdə buyurun müraciət eləyin 070 653 03 92. Adım Emildir. Buyurun.